Salam böyük hörmətli izləyicilərimiz, Binəqədidə yeni 4 otaqlı həyət evimiz satışa çıxır. Evimiz daş evdir. Buyurun gəl yaxından keçək. Bura evimizin həyət hissəsidir. Gördüyünüz kimi 2 dənə maşın rahat yerləşə bilər həyətimizə. Genişdir həyətimiz. Gəl padval hissəsinə baxaq. Padval hissəsi də gördüyünüz kimi betondandır. Qəşəng səliqəli şəkildədir padvalı. Gəlin evimizə yaxından tanış olaq, içəridə baxaq. Evimizin giriş hissəsi gördüyünüz kimi yekə bir koridordan ibarətdir. Aboylara baxın, çox gözəl aboylar var, çox zövqlə işlənib. Gəlin. Bura böyük bir qonaq otağı var, gördüyünüz kimi çox super görünüşlüdür. Aboylara baxın, hər biri keyfiyyətlidir. Bura yəni, dizayn var. Yəni özü də həqiqətən özü qapılar var. Qəşəng bahalı qapılardır. Yəni, bura evimizin digər bir yataq otağıdır. Gördüyünüz kimi genişliyə baxın. Aboylara baxın, hər otağın aboyu fərqli-fərqlidir. Pəncərəsi öz həyətinə baxır, heç bir kimin həyətinə düşmür. Evimiz kombi sistemilə təchiz olunur, yerləri qoyulub. Bura evimizin mətbəx hissəsidir. Baxın, mətbəxi də genişli gördüyünüz kimi. Mətbəxin pəncərəsi də öz həyətinə düşür. Yəni baxıyorum, həqiqətən istəyirəm mən bu ev. Çox əla evdir, qəşəng evdir. Bax, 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 bax. Yataq otağının genişliyinə bax. Bax. Gördüyünüz kimi pəncərəsi heç bir həyətinə düşmür. Gəl. Otaqları da qarışdırıram, nə qədər böyük evdir ki. Baxın, bu da evimizin digər bir yataq otağıdır. Gördüyünüz kimi yenə də fərqli-fərqli aboylardır. Çox gözəl aboylardır. Pəncərəsi heç kimin əlindən düşmür, kombi sistemi üçün yer qoyulur və evimizin sanuzeli. Gəl qardaşım, yaxından sən. Düşünə qədər hazır qoyulub da, gir yaşa. Əlavə kimindən sualı olarsa eviniz haqqında direktimizə və əlavə nömrəmizə yazın, məlumat ala bilər. Qəşəng işlənir, çox gözəl bir evdir. Sağ olun, diqqətinizə görə.